Azərbaycanda yoluxma sayı son günlərin ən yüksək göstəricisinə çatdı. Aktiv COVID-19-da şəhərcilərimizin sayı 1500-ə yaxınlaşır. Bəzi ölkələr məscidlərin qapısını bağladı, bəziləri məhdud sayda girişə icazə verdi. Qaydaları gözləyənlər də oldu, öpüb görüşü bayramlaşandı. Bayram namazı hansı ölkədə necə qılındı? Bu bayram doğmalarımızı məsafədən təbrik edək çağırışına reaksiyalar. Zəifdir, gediş-gəliş yoxdur. Amma rayonlara üst tutanlar da az deyil. Maşın var? Hələ ki yox. 50 manatdan da alacaqlar. 8 günlük istirahətini bölgədə keçirmək istəyənlərə yollardakı vəziyyəti göstərəcək. Mingəçevirdə qadın sürücü maşını kütlənin üzərinə sürdü, aralarında çox sayda uşağın olduğu ondan artıq insan yaralandı. Ağdaşda isə ağaca çırpılıb hissələrə bölünən maşında ölüm qeydə alındı. Küləyin səsindən yata bilməyən Bakı səhərini bu görüntülərlə açdı. Bir ağac tamamilə kökündən aşıb, iki avtomobilin üzərinə düşüb. Qırılan və kökündən çıxan ağaclar aşan hasarlar. Küləkli hava şəraiti davam edəcək. Bu gecə və sabaha gözlənilən hava şəraiti. Diqqətiniz bizdə olsun, indi təfərrüatı ilə olacaq. Bugünün statistikası vəziyyətin ciddiliyini bir daha ortaya çıxarmış oldu. Azərbaycanda koronavirus infeksiyasına 140 yeni yoluxma faktı qeydə alınıb. 101 nəfər müalicə olunaraq evə buraxılıb. Bununla da hazırki dövrədə ölkəmizdə 4122 nəfərin virusa yoluxması faktı müəyyən edilib. 2607 nəfərin sağalması, 49 nəfərin dünyasını dəyişməsindən sonra hazırda 1466 nəfər aktiv koronavirus xəstəsi müalicəsini davam etdirir. Həmin şəxslərdən 47 nəfərin vəziyyəti ağır, 58 nəfərin ki orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabildir. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə bağlı 270739 test aparılıb. Kürdəmirdə koronavirusa yoluxma hallarında artım müşahidə olunub. Rayon Mərkəzi Xəstəxanasından ARB xəbərə verilən məlumata görə son 24 saatda 7 nəfərdə COVID-19 aşkarlanıb və bununla da rayonda yoluxanların ümumi sayı 61 nəfər olub. Xüsusiləndə rayonun Sığırlı kəndində vəziyyətin ciddi olduğu deyilir. Bu kənddə son bir gündə daha bir nəfərin koronavirus testi müsbət çıxıb və beləcə kənddə yoluxanların sayı 13 nəfərə çatıb, onların arasında bir yaşlı uşaq da var. Sığırlı ərazisi kəndi yoluxmanın qısa müddət ərzində ən çox yayıldığı ərazi kimi bizdə qeyd olunur. Bu məqsədlə də həm icra hakimiyyəti tərəfindən, həm rayon epidemiologiya mərkəzi tərəfindən, həm də xəstəxana polis şöbəsi köməkliyi dəstəyi ilə ərazidə əhali arasında yerli maarifləndirmiş aparmağa gəlmişik. Eyni zamanda ərazinin dezinfeksiya edici tədbirləri həyata keçirilir. Şikayəti olan bütün xəstələrdən yerindəcə yaxma götürülür nümunə üçün, laboratoriyaya göndərilir. Bundan əlavə sahibkarları başa salınır. Yeməkxanalarda, çayxanalarda mümkün qədər kontaktlardan az uzaq olsun, az istifadə etsin, ara məsafəsini saxlanmaq şərti ilə. Azərbaycana gətirilən paxillər, steril və qeyri-steril həyəcəklər, tibbi maskalar və respiratorlara görə daha bir ay gömrük rüsumu ödənilməyəcək. Nazirlər Kabineti bununla bağlı qərarında dəyişiklik edib. Bu müddət iyunun 1-dən iyulun 1-nə kimi uzadılıb. Davam edirik. Ermənistan və Gürcüstan arasındakı gərginlik Yerevanın üzr istəməsi ilə başa çatıb. Ermənistanın Səhiyyə Nazirliyi diplomatik kanallar vasitəsilə rəsmi Tbilisidən üzr istəyib. Bunu jurnalistlərə açıqlamasında Gürcüstanın Xarici İşlər Naziri David Zalkalyani deyib. Xatırladaq ki, Ermənistanın Səhiyyə Naziri Arsen Tarusyan Gürcüstanda COVID-19-dan bağlı rəsmi göstəricilərə şübhə ilə yanaşdığını və göstərilən statistikaya inanmadığını bildirmişdi. Onun bu fikirləri isə rəsmi Tbilisini hiddətləndirmişdi. Gürcüstanın Xarici İşlər Naziri əlavə edib ki, Səhiyyə Naziri kimi rəsmi şəxsdən qonşu ölkəyə qarşı belə ifadə etmək böyük səhvdir. Elə bu yerdə qeyd eləyək ki, Ermənistanda təkcə son sutkada 359 nəfər koronavirusa yoluxub və bununla da bu ölkədə xəstələr
ölənlərin sayı 6661 nəfərə çatıb, ümumi ölüm sayısı 81 göstərilir. Gürcüstanda isə COVID-19'a 730 nəfər yoluxub, 12 nəfər bu virustan həyatını itirib. Dünyada isə koronavirusa yoluxanların sayı 5,5 milyona çatmaq üzrədir. Ölü sayı 345 minə yaxınlaşır. Yoluxma hallarının çoxluğuna görə ilk üçlükdə olan ölkələr Amerika Birləşmiş Ştatları, Braziliya və Rusiyadır. Amerika Birləşmiş Ştatları koronavirusa yoluxma və ölüm hallarının çoxluğuna görə liderliyini qoruyub saxlayır. İnfeksiya daşıyıcılarının sayı 1,667,000-ə, ölü sayı 99,000-ə çatır. Ölkənin ən böyük və nüfuzlu qəzetlərindən olan New York Times Amerika Birləşmiş Ştatlarındakı koronavirus qurbanlarından 1000 nəfərinin adını birinci səhifədə dərc edib. Birləşmiş Ştatlarda ölü sayı 100,000-ə yaxınlaşır başlıqlı yazıda həmçinin həyatını itirənlərin yaşı, ünvanları və barələrində digər qısa məlumatlar qeyd edilib. Qəzet ölkədəki vəziyyətin gərginliyinə diqqət çəkmək üçün bu addım atıb. Braziliya isə koronavirusa yoluxma hallarının sayına görə Rusiyanı geridə qoyub. Hazırda ölkədəki virus daşıyıcılarının sayı 350 minə çatır. 23 minə yaxın insan pandemiyanın qurbanı olub. Ölkədəki vəziyyətin getdikcə pisləşdiyi bildirilir. Ötən gün daha 965 nəfər xəstəliyin qurbanı olub. Həmçinin yoluxma və ölüm hallarının rəsmi rəqəmlərdən çox olduğu qeyd edilir. Avropadakı vəziyyətə gəldikdə məhdudiyyətlərin azaldılması prosesi davam edir. İspaniya iyuldan etibarən xarici turistləri qəbul etməyə hazırlaşır. Ölkədə həmçinin koronavirustan həyatını itirənlərin xatirəsinə 10 günlük milli matəm elan ediləcək. İtalyanlar isə həftə sonu ilə əlaqədar əhalinin sıxlığının qarşısını almaq məqsədindən təhlükəsizlik tədbirlərini artırıb. Vətəndaşlara yenidən sosial məsafənin qorunması ilə bağlı xəbərdarlıq edilib. Bu arada Çin hökuməti COVID-19'un mənşəyinin araşdırılmasına dair beynəlxalq təhqiqatın aparılmasını müsbət qarşıladığını bildirib. Çinin Xarici İşlər Naziri Wang Yi, rəsmi Pekinin beynəlxalq aləmin bu mövzudakı birgə səylərini dəstəklədiyini deyib. Çin koronavirusun mənbəyinin araşdırılmasına dair beynəlxalq əməkdaşlığı dəstəkləyir, lakin bu təhqiqat siyasi müdaxilələrdən uzaq olmalıdır. Araşdırmanın ədalətli və konstruktiv olması da vacib məsələlərdəndir. Həmçinin pandemiya ilə bağlı Çindən kompensasiya tələb edilməsi əsassız və beynəlxalq hüquq normalarına ziddir. Nazir Çin-Amerika Birləşmiş Ştatları münasibətlərindəki gərginliyə də toxunaraq, koronavirusla mübarizədə hər iki ölkənin bir-birinin təcrübəsindən yararlanmasının zəruriliyini vurğulayıb. Qeyd edib ki, Çin və Amerika Birləşmiş Ştatları dünyanın ən inkişaf etmiş iki ölkəsi olaraq beynəlxalq sülh və inkişafa görə böyük məsuliyyət daşıyırlar. Bu bayram doğmalarımızı məsafədən təbrik edək çağırışına reaksiyalar. Zəifdir, gediş-gəliş yoxdur. Amma rayonlara üst tutanlar da az deyil. Maşın var? Hələ ki, yox. 50 manatdan da artıracaqlar. 8 günlük istirahətini bölgədə keçirmək istəyənlərə yollardakı vəziyyəti göstərəcək. Səfər planlaşdırılanlar bizi izləməkdə davam eləsin, çünki düzdür, bu aralar heç bu məsləhət görünmür, amma vəziyyəti müşahidə eləmişik. Hələlik isə dünya gündəmi ilə davam eləyirik. İranda 5,2 bal gücündə zəlzələ baş verib. Ölkənin cənub-qərbində qeydə alınan hadisə nəticəsində 16 nəfərin xəsarət aldığı bildirilir. İranın təcili yardım xidmətinin yaydığı məlumata görə həmin şəxslərin hamısı zəlzələ zamanı qorxub qaçarkən xəsarəti alıblar. Əfqanistanda Ramazan bayramı ilə bağlı hökumətlə Taliban arasında atəşkəs elan edilib. Taliban açıqlamasında bildirib ki, vətəndaşların bayramı rahat keçirməsi üçün 3 gün ərzində silahlı qruplaşma heç bir hücum təşkil etməyəcək. Bununla belə qarşı tərəfdən hücum olduğu təqdirdə cavab tədbirləri görüləcək. Qərarı alqışlayan Prezident Əşrəf Qani bayram günlərində Talibana qarşı hər hansı əməliyyatın aparılmayacağını vurğulayıb. Bəli, bugün dünya müsəlmanları
11 ayın sultanı Ramazan bayramını qeyd edir. Əvvəlki illərdən fərqli olaraq bu il bayram COVID-19 pandemiyasına qarşı mübarizə tədbirləri çərçivəsində reallaşır. Ölkəmizdə məscidlər bağlı olduğundan bayram namazı evlərdə qılındı və bir çox müsəlman ölkəsində də eyni hal yaşandı. Amma bəzi ölkələrdə müəyyən məhdudiyyətlər daxilində bayram namazının məscidlərdə qılınmasına icazə verilib. Hətta məscidlərdə və açıq havada dualar edildi, namaz qılanlar oldu. İzləyək. Türkiyədə koronavirus epidemiyası səbəbindən bu il Ramazan bayramı günü ilk yaşanıb. Bayram namazı sadəcə paytaxt Ankarada Ahmet Hamdi Akseki məscidində qılınıb. Bayram xütbəsi oxunub və ziyarətçilər karantin qaydalarına əməl edərək tibbi maskada olublar. Ankaradan fərqli olaraq İstanbulda məscidlər bugün açılmayıb. COVID-19 pandemiyasının ən çox yayıldığı müsəlman ölkələrindən biri. İranda isə bayram namazı məscidlərin həyətlərində qılınıb. Bu zaman namaza gələnlər sosial məsafəni saxlamaqdan yanaşı, qoruyucu maskalardan da istifadə ediblər. Pakistanda virusla əlaqədar uzun müddət məscidlərə gedə bilməyən xalq bayram namazını qılmaq üçün İslamabadda Faysal camisinə axın edib. Hökumət bayramla bağlı ölkədə məscidlərə girişə yarım saat müddətində vaxt qoyub, bu zaman sosial məsafə qorunmaqla maskasız məscidlərə girmək qadağan edilib. Bundan belə bu tələbləri pozanların sayı kifayət qədər olub. Bəzi Balkan ölkələrində yaşayan müsəlmanların bayram namazı üçün axın etdiyi məscidlərdə də qaydalar pozulub. Bu görüntülər isə müsəlmanların çoxluq təşkil etdiyi İndoneziyadandır. Ölkədə koronavirusla mübarizə tədbirləri çərçivəsində hökumət bayram namazı evdə qılınsın çağırışını edib. Buna baxmayaraq, yoluxma sayı az olan bölgələrdə məscid və açıq havada namaz qılıb dua edənlərə rast gəlinib. Kərkükdə yaşayan müsəlmanlar bayram namazını şəhərdəki Tokatlı məscidinin önündə qalıb. Onlar özləri ilə gətirdikləri səccadələri məscidin qarşısında yerə salıb bayram namazlarını qılıblar. Müsəlmanlar virusun tez bir zamanda yox olması, məscidlərin yenidən ibadətə açılması, eyni zamanda dünyada və İraqda tezliklə həyatın normala dönməsi üçün dualar oxuyublar. Almaniyada bayram namazları, stadion, idman salonları və açıq yerlərdə qılınıb. Bəzi iri məscidlərdə qaydalara əməl edildiyindən namaza 2 dəfə icazə verilib. Bu zamansa girişdə əllərin dezinfeksiya edilməsi, maska taxılması şərt olub. İtaliyada da bayram namazı üçün ayrılan xüsusi yerlərdə gigiyena qaydaları qorunub. Namaz qılmağa gələn insanlar əllərini dezinfeksiya edərək sosial məsafəni qorumaq şərti ilə ibadətlərini ediblər. Və yenidən ölkə gündəminə qayıdacağıq. Bayram günüdür və təbii ki, Bakıda yaşayan, amma rayonla əlaqəsi kəsilməyən insanlar bayramı doğmaları ilə keçirmək istəyirlər. Təkcə bayramlaşmaq üçün, yox həm də bir həftəlik bayram günlərini paytaxtın səs günündən kənarda rahat istirahat edə bilmək üçün bölgələrə üz tutanlar olur. Karantin qaydaları olmasaydı, yəqin ki, bugün yollarda böyük bir sıxlıq müşahidə edilərdi. Bununla belə bugün də rayona gedənlər olub, amma əvvəlki sıxlıq təbii ki, olmayıb. Vüsalın süjetini izləyək. Yəni, karantinlə bağlı zəifdir. Gediş-gəliş yoxdur. Karantin rejimi ilə əlaqədar Bakı, Sumqayıt, Lənkəran, Gəncə şəhərləri və Abşeron rayonundan Respublikanın digər ərazilərinə, eləcə də bölgələrdən adı seçilən rayon və şəhərlərə gediş-gəlişlə bağlı qadağa hələ də qüvvədədir. Amma buna baxmayaraq az sayda da olsa insan 8 günlük istirahat imkanından yararlanmağa çalışır. Ailə uşaq rayondadır, ona görə alınmır. Bəzilərinin ailəsi rayondadır, bəzilərinin isə qohum-əqrəbası. Bu və ya digər səbəbdən rayona üz tutanları isə daşıyacaq vasitələr olduqca məhduddur. Avtobuslar işləmir, taksilər ya tapılmır, ya da çox baha başa gəlir. Hansı istiqamətə gedir? Masallı. Masallı. Maşın var? Hələ ki, yox. Belə maraqlanmışsınız taksilər necə yapar? Baha aparırlar da. Əvvəl 15 manata, indi 20, 25, 30 manata, 50 manata da aparam. 200 dolar tərbiyyədə gedirəm, 50 manatdan da alır taksilər. Nəqliyyat vasitəsi tapan şəxsləri isə qarşıda post gözləyir. Bu postu keçib keçə bilməmələri isə qeydiyyatda olduqları rayonlardan və digər amillərdən asılıdır. Bir bayram səbr edib evdə oturmaq isə həm ziyarətinə tələsdiyimiz doğmalarımızı, həm də özümüzü təhlükədən qorumuş olar. Vüsal Lalayev, Bəxtiyar Nəsirli, ARB Xəbər.
Mingəçevirdə qadın sürücü maşının kütlənin üzərinə sürdü, aralarında çox sayda uşağın olduğu ondan artıq insan yaralandı. Ağdaşda isə ağaca çırpılıb hissələrə bölünən maşında ölüm qeydə alındı. Bəli, hər iki qəza dəhşətli olub və birində ölən var, digərində isə yaralanan 4 az yaşlı. Təfərrüatları birazdan biləcəksiniz. Ötən gün günün ikinci yarısı dəyişən və gecə saatlarına doğru kəskinləşən hava şəraiti güclü külək bəlkə də çoxlarını rahat yatmağa qoymadı. Küləyin vahiməli səsi fonunda qırılan ağaçlar, aşan elektrik dirəyi və hasarlar. Hələ dünən paylaşılan görüntülərdən birində hətta eyvanın dəmir məhəcərinin qırılaraq maşının üzərinə düşdüyü əks olunmuşdu. Gecə saatlarında isə bu kimi halların sayı xeyli artdı və Bakı necə deyərlər səhərini fərqli görüntü ilə açdı. İndi həmin görüntüləri sizə təqdim edəcəyik. Bakının daimi qonağı yenə də yaşıllıqlara qənim kəsildi. Səhər saatlarında demək olar ki, hər küçədə, hər məhəllədə qırılan ağac və ya budaqlara rast gəlinirdi. Bəzi ağacları isə güclü külək hətta kökündən çıxarmışdı. Həsən bəy Zərdabi küçəsi 71A ünvanında da bir ağac tamamilə kökündən aşıb, iki avtomobilin üzərinə düşüb. Avtomobillərdən birinə ciddi, digərinə isə yüngül ziyan dəyib. Bakı Şəhər İcra Hakimiyyətinin məlumatında qeyd olunur ki, paytaxtda ümumilikdə 15 ağac kökündən aşıb. 20-dən çox ağacın yuxarı gövdə və ya budaqları qırılıb. Ağacların doğranaraq götürülməsinə elə səhər saatlarından start verildi. Günün ikinci yarısına doğru demək olar ki, hadisə yerləri tamamilə təmizləndi. Bu dəfə qırılan ağacların sayının daha çox olmasının digər səbəbi isə... İndiki fəsildə güclü küləyin olması ağacların aşma ehtimalını daha artırır, çünki ağaclar artıq inkişafdadır. Yaşıl kütləsi çox olduğundan bunların üst hissəsi ağırlıq etdiyindən bu ağacların aşma ehtimalı əvvəlki, yəni payız 40 mövsümünə əsasən nisbətən daha çoxdur. Qeyd edək ki, yaşıllıqlarla yanaşı bir sıra infrastruktur və şəxsi mülklərə də ziyan dəyib. Xəsarət isə qeydə alınmayıb. Nurlan Vilayətoğlu, Rizvan Əkbərli, ARB Xəbər. Bəli, küləyin fəsadları bunlarla bitmədi və bugün də gün ərzində də davam edən təbiət hadisəsinə görə hava ilə əlaqəli olan qurumlar işini gücləndirdi. Hidrometeorologiya xidməti isə küləkli hava ilə bağlı açıqlama yaydı. Bakıda və Abşeron yarımadasında əsən güclü külək quru ilə yanaşı dənizdə də təhlükə alanlar yaşadıb. Neftdaşlarında küləyin sürəti saniyədə 29 metrə çatıb. Hava şəraitinin kəskin dəyişməsi ilə baş verə biləcək hər hansı bədbəxt hadisənin qarşısını almaq üçün Dövlət Neft Şirkəti təhlükəsizlik tədbirlərini gücləndirməli olub. Hazırda 250-yə yaxın əməkdaş dənizdən quruya təxliyə olunub, yəni əsas risklər ehtimal oluna biləcək yerlərdən təxliyə olunublar. Açıq səthlərdə aparılan bütün işlər dayandırılıb. Hava şəraiti normallaşandan sonra işçilər platformalara qayıda biləcəklər. Güclü küləklə əlaqədar Dövlət Dəniz Agentliyi işini gücləndirməli olub. Aidiyyatı şəxslər təlimatlandırılıb, gəmlərin təhlükəsiz şəkildə lövbər sığınacaqlarında dayanması təmin edilib. Hava şəraitinə uyğun olaraq Milli Mərkəz tərəfindən gəmlərin hərəkətinə və limanlara giriş-çıxışına icazə verilməsi, hərəkətin məhdudlaşdırılması, limanların bağlanması barədə tədbirlər görülür. Qeyd edək ki, dünən gecə açıq dənizdə dalğanın hündürlüyü 6 metr olub, hazırda isə faktiki olaraq açıq dənizdə küləyin sürəti 25 metr saniyədir, dalğanın hündürlüyü isə 3.5 metrdir. Müşahidələr isə güclü küləyin bir gecə ilə kifayətlənmədiyini göstərdi. Proqnozlaşdırıldığı kimi, Bakıda və Abşeron yarımadasında gün ərzində hətta şimal-qərb küləyi daha da gücləndi. Növbəti günlərdə isə... May ayının 25-i günün ikinci yarısında artıq külək mülayimləşərək, mülayim şimal-şərb küləyi ilə əvəz olunacaqdır. Və may ayının 26-sından etibarən Bakıda və Abşeron yarımadasında mülayim hava şəraiti müşahidə olunacaq. 24-dən 25-nə keçən gecənin proqnozlarına gəlincə, baş hidroloqun sözlərinə görə elə ötən gecə olduğu kimi bu gecə də güclü külək əsəcəyi gözlənilir. Səbinə Qurban, Namiq Abdullayev, ARB Xəbər. Və
Və indi anonsunu etdiyimiz qəza xəbərləri başlayıq Ağdaşdan. Hadisə Bakı-Şamaxı Yevlax avtomobil yolunun 227-ci kilometrliyində Ağdaşın Xosrov kəndi ərazisində qeyd alınıb. Paralbir kənd sakini 43 yaşlı Niyaz Gərayev Vaz 21011 markalı avtomobillə hərəkətdə olarkən idarə etməni itirib və maşın yoldan çıxaraq ağaca çırpılıb. Qəza nəticəsində minik avtomobili iki hissəyə bölünüb, sürücü isə hadisə yerində dünyasını dəyişib. Mingəçevirdə isə avtomobil sürməyi öyrənən qadın qəza törədi. Hadisə texniki rezil məmulatları zavodunun yaxınlığında qeyd alınıb. Nəticədə 10 uşaq olmaqla 13 nəfər xəsarət alıb. Onlardan 9-una ambulator yardım göstərilərək evə buraxılıb. 2 uşaq, 5 yaşlı Səccad Məmmədli və 10 yaşlı Ramal Salazadə kəllə beyin travması alıb, vəziyyətləri ağırdı. Səccad Məmmədlinin durumu daha ağırdı və onun Bakıdakı xəstəxanalardan birinə göndərilməsi nəzərdə tutulur. 10 yaşlı Nuran Şirinov və 5 yaşlı Mehdi Dost Məmmədovun vəziyyəti isə orta ağır qiymətləndirilir. Məlumatlara görə həyat yoldaşının avtomobil sürməyi öyrətdiyi Zülfiyə adlı xanım Opel markalı maşının idarə etməsini itirib və nəqliyyat vasitəsi evin darvazası qarşısına toplaşan kütləyə çırpılıb. Küçədə olub, küçədə. Küçədə desən kimsə gəltirib, bu Ramazan ayı, oruçluq ayı başa çatdığına görə nəsə şirniyyat paylayırmış. Uşaqlar əlbət ora yığılır. Oradakı bağ evlərində darısqalıqdır, küçə çox dardır. Həmən vaxtı maşın gəlibdir, saxlaya bilməyib, bu qəza baş veribdir. Bəli, hər halda bu həmin xanım üçün dərs olacaq ya da reallaşmayan sürücülük arzusundan elə bu hadisədən sonra əl çəkəcək. Ən azından bu xanım sükan arxasına yenicə əyləşirsə, bunu kütlənin olduğu yerdə etməməli idi. Və biz davam edirik. İndi insanların kütləvi istifadə elədiyi selofan torbalardan, daha doğrusu onların zərərlərindən danışacağıq. 2 ilə yaxındır ki, ekologiyaya vurduğu ziyana görə bu torbaların qadağan olunacağı deyilir. Hətta yadınızdadırsa bir ara bəzi marketlər bu torbaları ödənişli etdi ki, istifadəsi azalsın. Və bu sadəcə həmin arada oldu. İndi də mənzərə qayıdıb əvvələ. Böyük supermarketlərin əksəriyyətində ekoloji cəhətdən daha təmiz bu paketlərin satışı həyata keçirilir. Bu paketlərin digər polietilen paketlərdən əsas fərqi isə ondadır ki, bu paketlər ətraf mühitdə daha tez məhv olur və ətraf mühit üçün daha təhlükəsizdir. Paketlər satışda var hazırda. İstifadə edirsinizmi siz onlardan? Hayır, heç istifadə edəmirəm. Ekoloji paketlərdən ümumiyyətlə alırsınız, istifadə edirsinizmi? Xeyr, adi market paketlərindən yəni istifadə edirik. Niyə istifadə eləmirsiniz? Ümumiyyətlə məlumat yoxdur. Ona görə bu paketə üstünlük veririk ki, ekoloji təmiz paketdir və həmişə bu paketdən istifadə edirik. Əvvəllər də paketlər yox idi, görəsən kağız paketlərlə yola verildi. Siz özünüz hansı paketlərdən istifadə edirsiniz daha çox? Selofan paketlərdən istifadə edirəm. Olan budur. Ona görə ondan istifadə edirəm. Supermarketlərdə apardığımız kiçik bir müşahidə göstərdi ki, ekoloji təmiz paketlərdən istifadə edənlərin sayı çox azdır. Səbəb isə? Məncə, başlıca səbəblərdən biri ödənişli olmağı ilə bağlıdır. Ödənişli deyə müşahidələr daha az tələbat göstərir. Gün ərzində təxmini neçə dənə satdığınız olur bir gündə o paketlərdən? Gün ərzində müştəri tələbinə uyğun bəzən 10-15 bu civarda dəyişir. Ekoloji paketlərin tələbatı var mı, alıcısı var mı hazırda? Biz müştərilərə təklif veririk, lakin üstünlük verən çox azdır. Məsələn, gün ərzində təxmini neçə dənə sata bilirsiniz? Təxmini 1-2 dənə çox az. Kiçik mağazalara gəlincə, ümumiyyətlə bu torbaları satışda görmə mümkün deyil. Satıcılar bunun səbəbini tələbatın olmaması ilə əlaqələndirir. Ərdən retk-retk olu istəyirlər, amma çox müştərilər özlərinə gətirirlər. Amma olsa yaxşı olardı. Sizdə satışda var mı hazırda? Yox, bizdə yoxdur satışda. Tələbat olmadığına görə biz götürmürük. Görünən odur ki, ətraf mühit üçün daha təhlükəsiz olan ekoçantalardan istifadənin az olmasının əsas səbəbi selofan torbaların pulsuz, digərinin isə ödənişli olmasıdır. Amma nəzərə alsaq ki, pulsuz dediyimiz polietilen torbalar insan sağlamlığına və sonradan cibinə də ziyan vura bilər, onda elə vaxtında qiyməti 10 qəpik 1 manat arası dəyişən ekoloji cəhətdən təmiz torbalara üstünlük versək, gələcəyə də sağlam addımlaya bilərik.
İlahə Məmmədova, Bəxtiyar Nəsirli, Südabə Sabirqızı, ARB Xəbər. Bu sonuncu sujetimiz idi. Bununla da buraxılışımızı yekunlaşdırırıq. Biz izləməkdə davam edin. Diqqətinizə görə minnətdarım.